Xəbər verdiyimiz kimi, bir neçə gün öncə ailə qurmağa hazırlaşdığı sərbəst güləş üzrə iki qat dünya çempionu Rusiyalı Zaurbek Sidakovun toyunda dəhşət yaşanıb. Piqaz xəbər verir ki, toyda Zaur evlənmək istədiyi gəlini sasından sürüyərək Şarlıq Sarayından küçəyə atıb. Qeyd edək ki, buna səbəb toy günü kesilən ziyafət zamanı qonaqların və Zaurbek Sidakovun telefonuna gəlinən intim videoları göndərilməsidir. Görüntülərə baxan 24 yaşlı güləşçi toy məclisini ləğv edib. İndi isə bir çox mediada həmin intim görüntülər yayılaraq müzakirə edilir.